Hər kəsə mərhəb arkadaşlar, kanalıma hoş gəldiniz. Yepyeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda başarılı və karizmatik oyunçumuz Can Yaman'dan yepyeni görüntülər gəldi. Mühtişəm oyunçumuz Can Yaman'ın çəkildiyi Violi Kamil Maredisinin ikinci sezon görüntülərini sizlər üçün Mazin TV kanalımda video halində sunuyorum. Umarım bəyənirsiniz. Arkadaşlar, videomu bəyəndiyseniz kanalımı izləməyi və bildirimləri açıq tutmayı unutmayın. Hoşça kalın.